Salam, hər vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Bugün gözəl bir torpaq mülkümüz satışa çıxarılıb İsmail rayonundan. Rayonun ən gözəl yerində, ucqar yerdə, həm rayon mərkəzinə yaxın, həm belə bir gözəl panoraması olan bu torpaq mülkümüz təcili satılır. Dörd tərəfi daş hasar. Gördüyünüz kimi dəmir darvazası, bütün kommunal xətlər, yəni darvazanın qarşısından keçir. Qazdır, sudur, işıqdır, kanalizasiyasıdır. Bütün dövlət kommunal xətləri yanındadır. Sadəcə kim ev tiksə rəsmi şəkildə müraciət edib birbaşa qapıdan içəri dövlət xətlərini çəkdirə bilər. Qeyd etdiyim kimi çox gözəl panoraması var buranın. 14.6 sotdur. 14 sot hesabı ilə satılır. Çıxarılışı var. Birbaşa alıq satıqa getmək üçün sənədləri hazırdır. Real alıcıya, alıcılar üzr istəyirəm, müraciət edə bilər, əlaqə telefonumuzla zəng edib ətraflı məlumat ala bilərlər. Qeyd edim ki, təcili satılır. Sotu 5000 manat, 14 sotdur.